Herkese salam, əziz dinləyicilər. Azərbaycan dili sinifdən xaric oxu vəsaitinin növbəti səhifəsini izah edirəm. Səhifə 20, deməli bu bacılar mətninin çalışmalarıdır. Gəlin baxaq. Deməli birinci çalışmamıza nə deyir? Baxaq. Almaz piyanoda mahnı çalanda Sənubər otaqdan niyə çıxmışdı? İlk öncə, əziz izləyicilər, mətni oxuyun, tam şəkildə qavramağa çalışın, ondan sonra çalışmaları işləyin, başa düşmədiklərinizi və yaxud da yoxlamaq məqsədi ilə açın videonu izləyin. Yəni, bura baxıb köçürdərək sadəcə özünüzü aldadırsınız. Mən bunları izah etməkdə məqsədim odur ki, başa düşməyənlər, hansı ki, öyrənmək məqsədi ilə bu tipli videoları axtaran şagirdlərə yararlı olsun deyə. Keçid alaq izahlara. Deməli, nə baş vermişdi? Sənubər otaqda dərs çalışdığı anda Almaz içəri daxil olur və məktəbdə öyrəndiyi mahnını ifa etməyə çalışır. Ancaq düşünmür ki, bacısı burada dərs çalışır. Mən birdən piyanoda çalsam ona mane olaram. O, bunu düşünmədən nə edir? Oturur və öz istəyini yerinə yetirir. Burada cavab B variantı olacaq. Sənubər musiqi dinləyərkən məsələni həll edə bilmədiyinə görə otağı tərk etmişdi. Növbəti. Bacılardan hansı daha çox diqqətçildir? Əlbəttə ki, Sənubər. Nəyə görə? Mətnin sonunda diqqət etirsəz, orada Sənubər nə edir? Dinləyə bilmədiyi mahnını Almazdan ifa etməyini xahiş edir. Nə üçün belə qənaətə gəldin fikrini əsaslandır. Çünki o boş vaxtında bacısından dinləyə bilmədiyi mahnını çalmasını xahiş etdi. Yəni, belə bir cümlə yaza bilərsiniz. O boş vaxtında bacısından dinləyə bilmədiyim mahnını çalmasını xahiş etdim. Belə bir cümlə yaza bilərik. Növbəti, üçüncü çalışmamıza gəldik. Nə deyir burada? İlk öncə lövhəmizi təmizləyək. Mətində işlənmiş totuq sözünü aşağıdakı sözlərdən biri ilə əvəz etmək olmaz. Baxın, mən həmin hissənin cümləsini oxuyuram. Diqqətlə dinləyin. Musiqini də müəlliməmiz yazıb. Dedi və totuq əllərini ağ şirmayı dillər üzərində gəzdirməyə başladı. Baxın, totuq əllərini. Burada totuq nə ilə nəzərdə tutur əlləri? Əllər kök ola bilər, ətli canlı ola bilər, ağ appaq, yəni ola bilməz. Bəli, rəng olaraq ağ ola bilər. Ancaq totuqla yaxın mənalı sadəcə kök və ət canlı gəlir. Ağ appaq isə yaxın məna ifadə etmir. O səbəbdən əvəz edilməyən ağappaq sözü olacaq. Cədvəli tamamla. Gəlin, dördüncü tapşırığımıza baxaq. Nə deyir? Burada bu cədvəldə səbəblər yazılır, daha sonra nəticə yazılır. Sənubər bir neçə vərəq qaralayıb atmışdı. Bu nəticə idi. Səbəb nə idi? Səbəb o idi ki, bunlar məni necə çaşdırır? Sənubər məsələni həll edə bilmirdi. O səbəbdən nəticədə nə oldu? Bir neçə vərəq qaralayıb atmışdı. Sənubər bir saat idi ki, məsələni
hal edebilirdi. Bir saat idi ki, məsələni həll edə. Burada çaşdım, aralıq etdim. Aha, həll edə bilmirdi. Daha sonra Almaz elə bildi ki, mahnını pis çalıb. Nəticədə nə baş verdi? Sənubər mahnını dinləməyib, otaqdan çıxmışdı. Yəni, nəticədə bu baş vermişdi ki, səbəbi Almaz elə bildi ki, mahnını pis çalıbdı. Sənubər mahnını dinləməyib, otaqdan çıxmışdı. Növbəti Almaz pərt oldu. Nəyə görə Almaz pərt oldu? Ona görə ki, Sənubəri yerində görmədi. Sənubəri yerində görmədi. Sənubər musiqi dinləyə-dinləyə dərs öyrənə bilmirdi. O otağı tərk etdi. Belə, dördüncü çalışmamızın da sonuna gəldik. Keçək növbəti səhifəyə. Səhifə 21, 5-ci çalışmamıza baxaq. Burada nədir? Mətnin hekayə xəritəsini qurun. Yəqin ki, hekayə xəritəsi haqqında məlumatınız var. Məkan, zaman, baş qəhrəmanlar, ideya, yəni əsas fikir və ideya bu kimi qeydlər aparılır əsasən. Burada isə 3 faktor verilibdir. Məkan, zaman və baş qəhrəmanlar. Harada baş verir? Evdə. Bu hadisə evdə baş verir. Bu niyə belə edir, bilmirəm. Evdə. Zaman. Almaz. Məktəbdən gələndə. Baş qəhrəmanlar. Almaz və Sənubər. Sənubər. Hekayədə nə xoşuna gəldi? Burada hekayədə xoşuna gələn hissəni qeyd edə bilərsən. Misal üçün, mən belə bir cümlə yazıram ki, sizə nümunə olsun deyə. Sənubər. Bacısına hörmətlə yanaşıb, etdiyi səhvi düzəltməyə çalışdı. Nəyə görə burada Sənubərin etdiyini mən səhv görürəm? O səbəbdən ki, düzdür, əslində Almazın etdiyi səhv idi. Amma ki, Sənubər də səhvlik etdi. Çünki bacısı həvəslə gəlib, o öyrəndiyi bir mahnını ifa etməyə çalışır. Ancaq Sənubər səhv ona heç nə demədən durub otağı tərk edir. Ən azından deyə bilərdi ki, mən məsələni bu şəkildə işləyə bilmirəm. Bunu ən yaxşısı bitirəndən sonra səni dinləyərəm. Ancaq o bunu etmir. İndi isə keçək növbəti tapşırığa. Növbəti tapşırıqda nədir? Bəs sən dərslərini hansı şəraitdə hazırlayırsan? Burada, yəni öz fikrimizi yazmalısın.
Misal üçün belə bir cümlə yaza bilərsiniz ki, mən misal üçün sakit bir ortamda ders çalışmağı daha çox üstün tuturam. Elə adam var ki, yəni fərqi yoxdur da, yəni səs-küy də olsa, o ders çalışa bilir. Qısaca belə bir cümlə yaza bilərsiniz ki, sakit bir ortamda və yaxud da səs-küy olan bir ortamda. Daha sonra 7-ci çalışmamızda nə deyir? Lüğətdən istifadə etməklə akord sözünün izahını yaz. Yəni, izahlı lüğət deyəndə, burada lüğət deyir, lüğətdən istifadə etməklə. Yəni, siz izahlı lüğət deyilən bir vəsait var ki, hansı ki satışlarda var. Yəni, bunu alın. Orada akord sözünü axtararaq, yəni tapa bilərsiniz mənasını. Mənası budur ki, tamamlayıcı iş və yaxud da hərəkətdir. Yəni, mətnin sonunu da, sonunda, daha doğrusu, yəni 19-cu səhifədə burada qeyd olunubdur ki, birinci cümlədə qeyd olunubdur ki, amma son akordu vurub bacısına tərəf baxdı. Baxın, görürsünüz, tamamlayıcı işdir, son akord. Və yaxud da iş, hərəkət, yəni fərqi yoxdur. Deməli, burada nə yazacaqsınız? Tamamlayıcı. İş və ya hərəkət. Belə, 7 çalışma verilmişdi. 7-sini də izahını verdim. İzlədiyiniz üçün təşəkkürlər. Videonu bəyənin, fikirlərinizi bildirməyi, həmçinin kanala abunə olmağı unutmayın. Sağ olun.